Müğənnə Aslan Hüseynov vəfat edib, onun yol nəqliyyat hadisəsi zamanı öldüyü deyilir. Qəza zamanı 55 yaşlı ifaçının yanında olan sərnişinin də vəfat etdiyi bildirilir. Baş Dövlət Yol Polisi İdarəsindən Müğənnə Aslan Hüseynovun qəzada vəfat etdiyi barədə xəbər təsdiqlənib. Bakı-Qazax yolunun 60-cı kilometrliyində səhər saatlarında özünü idarə etdiyi BMW markalı avtomobillə qarşıda hərəkət edən KAMAZ markalı yük avtomobili ilə toqquşub və nəticədə Aslan Hüseynov vəfat edib. Qeyd edək ki, ötən gün mərhum Müğənninin anasının da 7 mərasimi keçirilib. Allah rəhmət eləsin.